Salam əziz izləyicilər, bugün gəlmişik daha bir çılğınlıq yaşamağa. İnşallah Airsoft'u yoxlayacaq, həyatımızda ilk dəfə. Amma təbii ki, vuruşmağa, döyüşməyə getməmişdən qabaq gəlmişik. Əynimizin falan aynı oyunlarını almağa. Orada da hərbi geyimlər var da, yəni özünə məxsus. Getdik. Salam, hər vaxtınız xeyir. Bizi yönləndirmişdilər sizə. Eşdi Airsoft'a gedənlər, gəlirlər birinci buralara dəyirlər. Yuxarı qalxırıq. Airsoft'da başlayan gənc oyuncularımız çox həvəsli olurlar və istəyirlər hər şeylərin tam alsınlar. Amma bu belə deyil. Ən lazımlı olan batinka düzgün seçilməlidir. Düzgün seçilməsə nə olur? Düzgün seçilməsə yəni çox şey ola bilər. Yəni bu hərbi simulyasiyadır. Biz 4-5 saat oradayıq. Çox güman 4-5 saat orada qırğın gedəcək. Yəni batinka düzgün olmalıdır, forma düzgün, professional olmalıdır. Çünki orada həqiqi döyüş gedir. Partlamasın, cırılmasın, dağılmasın, batinka partlamasın. Onun şarikləndə orada udarı var da. Udarı yani, çox bərkdir. Ona görə də ilk başda gənc oyunçulara tövsiyəm odur ki, yəni çox bahatçılığa qaçmasınlar. Forma, batinka, kepka hələ ki bəs eləyir. İndi başlamaq istəyərdim sizə birinci formanı seçək. Tamam. Geyimlər ancaq professional olur. Ha, bunlar bütün geyimlər professionaldır. Bütün geyimlər professionaldır. Əsasən mənim əynimdə görmüş olduğunuz bu geyim sırf Airsoft'a aiddir. Bəzən də xüsusi təyinatlı qüvvələr öz məşqlərində bu geyimdən istifadə, bəli, bu geyimdən istifadə edirlər. Bu bereskalardan yoxlamaq olar? Təbii ki, təbii ki bu. Xüsusi təyinatlıların bordo beretidir. Aşbazlara oxşadı. Yox, yox, bizə dəqiqə. Bordo bərdəli. Bərdəli yaxşıdır. Bordo bərəli. Bərəli, bərəli. Bordo bərəli. Nə səhərdir? Batinka deyirəm isə. Tonk to tonk. Sok Norris. Amma yaraşda öz aramızda. Cavanlığın harada qaldı məzahir? Mağaza Nərman Nərmanov prospekti 187B-də yerləşir. Əlaqə nömrəsi və Instagram səhifələrini ekranda görürsünüz. İstəsəniz müraciət edin. Təşəkkür evlad. Toyunda komandi. Sənin maaşı var artıracam. Çox sağ ol. Siz baxırsınız maaş məsələlərinə. Bir dənə söz deyirəm, bura gəl. Evladım, özünü yaxın. İsmi artıq qoymuşam mənə. Salam, rəhmət olsun. Bəli, bəli. Xoşdur. Sağ olun, siz necəsiz? Buranın palajeniyasını siz baxırsınız da. Bəli, bəli. Uşaqlar, qonağımız Harun bəy, salamlayın. Hər vaxtınız xeyir olsun. Dimağ məhabda branjletin birə-bir kopyasını giydirdilər və eşşək ağırında branjletlə hoyana bu yana qaçmaqdan düz 3 gün ayağım ağırdı. Sadiqin bəxti gətirdi, elə belə şeylə yola verdilər. Təhlükəsizlik ayın oyunlarımızda taxtıq. Sizin silahlarınız bunlarda, yaxın silahlarınızı gətirmək istəyirsiniz. İstəyirsiniz yaxınlaşa olaraq, mən sizə izah edeyim silahının atış qaydalarını falan, təhlükəsizlik qaydalarını. Eynəyimizi çıxarmırıq. Heç bir halda çıxarmırıq eynəyimizi, çünki bu bizim təhlükəsizliyimiz üçün çox vacibdir. Təhlükəsizlik tədbirlərini, silahla davranış qaydalarını öyrənib, keçdik mətləbə. Diqqət! Bu ssenariyada nə olacaq? Bir dəfə hədəfə dəyildi, əlinizi qaldırırsınız, möhkəmdən qışqırırsınız. Hit! Əlinizi qaldırırsınız, oyunu tərk edirsiniz. Bir sözlə sağ güllə dəydisə, hit deyib çıxmasın. Uzun sözün qısası atış qaydaları, ho eləyin, bu eləməyin deyəndən sonra... Keçdok qarşı komandaya qarşı döyüş planını cızmağa. Diqqət! Go! Sonra bana səhv getdi. Siz nə? Yaxşı getdi. Və siftə başladıq. İlk dəfə ilk oyunumuz. Ha, nə deyirsən sözlə dedim. Dedim, o tərəfdən çıx bu. Sadiq, mən tərəfdən, gəl bura. Ki, bit, davam. Əyl, əyl. Sağdadır. Hit! Sadiqin ilk vuruluşu qaldım mən. Mən qaqaşa axı dəyir elə bir bayaqdan. Nəhayət, özü də düz alnından. İlk vuruşum ilk oyunda. Nətər deməliyim? Hit! Sevincəyə olmuşdum, gələ mənə də vurdular. Qazimiz ilk izimizi aldı. Alnımdan özü. Amma çox ləzzət idi, yəni çox süper idi. Sən də alnından dəysə deyəcəm ləzzət edir, yoxsa ləzzət edir. Hər oyundan sonra komandalar gəlfəblə çaydan içib, şirniyyatdan zatdan yiv strahid edirlər. Başlayırıq ikinci raunda. Qeyd edeyim ki, hablar hələ isinişmədi. Qarşıda təkbətək, 2-2 kəsilmədən videoları sizə təqdim edəcəm.
Çek çek, Sadık verin qabağa. Ne olsa birincil onu olsun. Korkma. Kötü tuma da ne durmuşsun burada? Ay kötü tuma, vurun bunu. Gözden kuleç. Bismillah. Tamam. Aha, it, it, it. Ne oldu? Ne oldu? Oh, oh, oh. Kulağınla. Maskanı niye takmamışsın siz maskabı? Oh, yadımdan çıkıp maskan yadım. Get kaç kaç yeri. Yadımdan çıkıp maskanı takmamışam. Təlim keçdiniz mi? Bəs elədiniz sizə? Bəs eləyim, normaldır. Dirən bəlkə indi bir professional oyunçularla bir oyun keçirdik. Bacararsınız mı? Görək də Harun. Harun mənə verirsən, sizə vəziyyət aydın. Harun oldu sənin. Bu bizim oyunçularımızdır, Orxan Xətayı. Görək nə öyrənmişsiniz. Getdik. Eşdirsən, qoyub qaçdı yoxdur ya, xahiş edirəm. Deməli, nə edirik? Gözəl bir oyun göstəririk. Ehtiyatda oynayırıq. Hazırsınız özünüzü göstərməyə? Deli! Gizlenmeye yer yok ki. Sadık, ateş destek. 1, 2, ateş. Harun ileri. Gel sen Sadık. 1, 2, 3, 4. Vay, bip. Hele değmeyeyim, değmeyeyim. Tamam. Ateş desteğiyle. 3, 2, 1, çekti. Ha? Soldalar, solda, solda. 1, 2, 3, taşta. Sadık gel bura, gel yanıma. Ha? Ben ateş desteği diyeceğim. 3, 2, 1, davay, tez. Ne oldu? Ne varsa? Riske. Vurt taşma, gözde. Gözde, gözde. Gözde. 3, 2, 1, daha! Dikkat edin, bu moment vuranda magazinim düşür. Güllem kurtardı. Güllem kurtardı. Allah bilmez. Oldu mu? Magazinim düşür. Sen bagajsız atırsan be hayatta. Sen beni destek verirdin kardeşim bana. Magazinim düşüp ki ateş destek veririm. Sadık da magazine bagaj değil, yok bir garaj. Mən kimi ümidli olub, qaçmışam ki, mənə dəstək verir. Boş bagajdan mənə dəstək verir. Qaqaş, atırlar. Sən məni qoru, mən keçirəm qabağa. Davay. 3, 2, 1. Gibi, davay, davay. Görürəm, qabaqdadır. Dəstək ver. Bir nəfər burada zəhva. Sadık, bu dəfə o birinci də tutuzdurmadım. Bu dəfə alınacaq. Nə? Görəcəm. Qoru mə. Qoru, axıra qədər qoru. Yaxşı. 3, 2, 1, getdi. Get, get. Gözlə, getdi. Gözlə, gözlə sən. Hit, hit, hit. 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 O məni, Sadık da onu. Bazburtda erkəyim mənim. Yenə bu dəfə çoxumuza fəda eləməyə dəydi biraz adam özün. Əla, halaldır, qəşəng. Bax bu cür oyun göstərməyə lazımdır. Artıq nəsə öyrənmisiniz. Gedən indi artıq ikinci raundu keçirik. Həmən qaydada oynayacağıq. Sadəcə olaraq yer dəyişmə olacaq. Getdik. Və başladıq ikinci raunda. Deməli, atırlar, atırlar. Gözlə, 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 qabaqdan vururlar. Gəlir, gəlir, gəlir. Sağı götür. Sağı vur, sağı. Gördüm. Dur, davay. Vurdum, birini vurdum, Allah. Görürsən olur seni. Görsən mi ya, oradadır. Gördüm. Mən sənə dəstək verim. Qarşıda, qarşıda düz öndədir. Qarşı sən bir dənə dəstək ver, gizlənsin, mən o tərəfə keçdiyimi görürüm. Mənim o tərəfə keçdiyimi görməsin. Arxayla gedib vururam, yaxşı. Yaxşı, davay. 1, 2, sən vur ki, mən görməsin, getməm. Qaç, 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 qaç.
Görmüyor, görmüyor. Aşağı eğil, aşağı eğil. Üç, iki, bir deyən kimi dəstək vurursan gedirəm, yaxşı? Görməsin. Üç, iki, iki. Davay, davay. Görmeyeyim, görmeyeyim. Yandırmadı. Bu daha bilə. Silahı versen bana. Kardeşim sen be. Farmazonluq eləmədə. Ver o bir dənə o səhnə var. Onu eləməsəm ölürəm. Ver. Nəyi? Bax öyrən. Açın olursan. Verdiyi deyəsən özünüzü yaxın hiss elədiniz ha. Silahı gizlədirik. İki silah olacaq. Hər iki silahın ikisini də gizlədirik müəyyən ərazidə. Silahı tapmalısınız. Silahı tapandan sonra atəş aça bilərsiniz. Kim vurdu, qalib. Kim vurdusa qalib o olacaq. Bu oyunda Sadiqlə yarışacağım. Hərəmizə bir silah var. İlk olaraq onu tapıb, sonra bir-birimizə hücum eləməliyik. Demək bu zonalarda axtarmalıyam silahı. Göstərdiyim ərazidə axtarmalıyıq. Tamam. Və oyun başladı. Ben de burada silah tafta. Harun yaktım seni. He, ha bu jec qalçılıqdır. Mən orada silah axtarıram. Sadiq da abda kamuflaj olub, silahı da götürüb, əziyyətsiz zatsız məni vurmaq istəyir. Oradasan ha, oradasan ha. Oradasan ha. Ha, nəhayət ki. Aşağıdan gəlir, bəlkə də o. Aşağıdan gəlir 100%. O məni ya görüb, bilir ardayam. Səs gəlir oradan. Hadi oradadır. Samanlığa bürünüb. Gördüm. Samanlığa bürünüb. Ama kaçtı o tayo, kaçtı. O taraftan. Vuralım sen, vuralım.
itmədi ya. Necə elə biri dəymədi. Yes! Bu çox ləzzətli idi da. Bəlkə bu oyunun içində. Mən səni samanlıqda görürdüm zaten. Orada dayanmışdı. Getdi kurguladım, bu tərəfdən gəldim. Buradan getdi, mən o tərəfdə kuruladım. Kişi nə olacaq, kamuflaj olub. Yaşılıq içində sapsarı şeyi o yana geyib, bu yana gəl. O boyda cığallıq eləyib, yenə uduzdu. İndi sizi bir maraqlı yerə aparacağım. Orada adrenalin yaşayacaqsınız. Çox belə süper bir yerdir. İkimiz döyüşürük. Qalib gələnə hədiyə. Nə hədiyəsi məsələn? Qayçın verəcək. Çay onlarda zəfəcə kək odun. Qayçın verəcək. Yox, ondan da yaxşı olacaq. Çorab zat çıxardı. Son olaraq kapitan Rəşid bizi gətirdi heç tanış olmadığımız bir əraziyə. Dedi, bir dəfə də Sadiqlə burada yarışın. Başladıq. Allah. Çox təhlükəlidir bu yollar. Ona görə daşlar falan müəllim ehtiyatlı ol dedi. Gördüm səni Harun. Düşdün əlimə. Hə Harun. Görək neyəsən. Həbs yollarda bu. Gəl görək. Ona bak, keyif durub orada daşın dalında. Hələ şimdi işim görmür. Gedib arxasından keçib vurmağa çalışacağım. Görmüşəm, indi güllələyəcəm. Hey, nə oldu hə? Nə atarsan, qaqa? Zəifsən, Harun. Gördün adamı necə vırırlar. Yaxşı bir yerdə gizlənib vurubsan. Əziz izləyicilər, əgər gəlib siz də Airsoft oynamaq istəsəniz, ekrana əlaqə nömrələrini, Instagram səhifələrini qoyuram. Ətraflı istədiyiniz məlumatı əldə edə bilərsiniz. Belə dəyərli izləyicilər, biz də ilk dəfə idi Airsoft. Amma hər şey çox super idi, çox adrenalini. Əsl iki oyunu da belə deyək, iki oyunu. Və nəzərə alın ki, üstümüzdəki keç profkanın həqiqətən çəkisi var. Dəyəndə də babat yandırır, o yandırmaq da ləzzət eləyirdi adama. Ki, deyirsən ki, mən nəsə həyəcanlı bir şey oynayıram, həqiqətən adrenalin. Hər şey üçün təşəkkür edirik. Rəşid müəllimə, bəyə də. Tez-tez gəlin. Elə bilirsiniz, yadımızdan çıxıb hədiyyə. Nə oldu? Mütləq, Orxan, içərdən hədiyyə gətir zəhmət olmasa. Görün nə hədiyyədir, mənim üçün də maraqlıdır. Kim udubsa gətir. Hər ikisi udub, bugün ikisi də qalibdir. Qardaş peşəkar komandanın üzvüdür. Oyunda fəhlə saxlamadı, ərazidə nə qədər fəhlə varsa.
Stroy materialının tikinti işçiləri var, hamısı nişan aldı. Oyun ərazisində belə fəhlələr işləyirdi. Qaqaş da hədəf bilib ancaq onları nişan alır. Vay qada, qulağımız birbirine nəsə koydunuzsa, o tərəfə nişan aldı ha. Axırda dilə gəlmişdi, deyir ki, qardaş, deyən qulağım getdi, bəsdir, atma məni, oynamıram. Qızıl. Aha, parfüm de France. Yes. Ürəyimiz partladı, nə hədiyədə o? Qızıldan zaten nəsə çıxacaq, insan. Təbii ki, bu gözəl hədiyə, bu gözəl istəkan üçün. Hansı ki, heç yerdə əldə etmək olmur, çox xüsusidir, tapmaq olmur, çox dəyərli bir hədiyəmiz üçün təşəkkür edirik. Həqiqətən çox duyğulandıq. Hədiyələrimiz hazırdır, yanımızdadır, biraz hazırsızlıq gəlmişik. Gələcək üçün bundan da böyük hədiyələr olar inşallah. Gələcəkdə yəqin əlavə olaraq nəlbəkisi də olacaq. Dəyərli izləyicilər, kanalımıza abunə olub videoları bəyənməyi unutmayın. İnşallah növbəti videolarda görüşənədək. Abunə olmağı unutmayın da bir dənə balaca knopka da düşürsüz, orada basırsınız. Yəni nə əziyyət. Sağ olun, hələlik. Çox sağ olun. Allah xeyir olsun. Sağ ol qardaş.